Mart ayının 12-sində Zəngilan rayonu ərazisində Ermənistanla dövlət sərhədində yeni hərbi hissə sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Bununla əlaqədar təşkil olunmuş tədbirdə çıxış edən Dövlət Sərhəd Xidməti rəisinin müavini general-leytinant İlham Mehdiyev yeni hərbi hissənin fəaliyyətə başlaması münasibətilə Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Vətən müharibəsi zamanı Dövlət Sərhəd Xidmətinin qarşısında Ali Baş Komandan tərəfindən qoyulmuş döyüş tapşırıqlarının uğurlu icrası üçün bütün qüvvə və vasitələrin tam səfərbər edilməsi, Azərbaycan-İran Dövlət Sərhədinin işğalda olan hissəsinin Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarının Hadrut qəsəbəsinin və Şuşa şəhərinin azad olunmasında Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının yaxından iştirak etməsi, Azərbaycan sərhədçilərinin rəşadət dastanı yazmaları xüsusi qeyd olunub. Döyüş əməliyyatlarının ilk günündən başlayaraq Füzuli rayon ərazisindəki təmas xəttindən Ermənistanla Dövlət Sərhədinə dək böyük bir ərazi, o cümlədən qızğın döyüşlər nəticəsində Bartaz və Şükratas strateji yüksəklikləri azad edilmiş, Qədim Xudafərin körpüsündə Zəngilan rayonunun Ağbənd qəsəbəsində və Zəngilan şəhərində dövlət bayrağımız sancılıb. Hərbi əməliyyatlar zamanı düşmənin hava hücumundan müdafiə sistemləri, zenit raket kompleksləri, raket sistemləri, tankları, zirehli döyüş maşınları və digər texnikası, komanda idarə etmə məntəqələri və çoxsaylı canlı qüvvəsi zərərsizləşdirilib. Ermənistanla dövlət sərhədinin əhəmiyyətli hissəsinin mühafizəsinə cavabdeh olan yeni hərbi hissənin fəaliyyətə başlamasının xüsusi əhəmiyyət kəsb etməsi qeyd edilib. Hər zaman dövlət maraqlarının keşiyində duran Azərbaycan sərhədçisinin ölkəmizin müqəddəs hüdudlarını qorumaq kimi şərəfli missiyasının öhdəsindən bundan sonra da layiqincə gələcəyinə əminlik ifadə olunub. Tədbirin sonunda xidməti fəaliyyətində yüksək nəticələr göstərmiş bir qrup hərbi qulluqçu təltif olunub.